Assalamu alaikum. Sizlə bilə hər daim ki deyəm dəmkərək, əziz abunəçilər. Bugün Xuda xalası sizlərə Qoçqallaba, Qoçqalların Ağ Navazına aytanız sataladan telefonlara urub müraciət etəvərəsilə. Yenə bir buğaz qoylaram var, şularam. Çıxarıb ötəmiz kimdə kim aladan boz əziz abunəçilər. Yenə bir sizlərə imkaniyyət var. Kimdə kimə reklamanız bolsa, ekrandakı nömrələrə, mən nömrəmə müraciət edəcəklə, rusiyski nömrədə WhatsApp, Telegram var, şuna yazacaqlar kimdə kimdə. Doğan gün bolama iş qılıb, həmməsinə xuda qalasa sürpriz edib, padagəmə aparadan imkaniyyət var. Kimdə kim xalva çıla olsa, şu ekrana çıxa verəsələ. Bulmasam yenə hazır buğaz qoyları Qoçqar həmməsini çıxarıb ötəmiz. Yaxsa əgər də like basın kanalda yəngi bolsanız, konqraqçanı basıb qoyar. Əsələdiyimiz bulmasa videonu başladıq. Ayza buna sələ Qoçqar satıladı ilə kimdə kimə gərək olsa hazır aytıb ötəmiz Yusuf əkəmə. Əssalamu aləkim Yusuf əkə. Yaxşı mısınız? Havan, əzə qoyunuzu bu nətin aytıb ötün qəni. Qoçqar 6 deyiş. Qoçqar 6 deyiş. Məkkə yəb durdu. Bütün yağı ilə həm yeri səmirib it gəni. Satamaq. 6 deyiş. 6 deyiş Qoçqar. 3 yaşına girdim. 3 yaşında. Ha, 3 yaşında. Neçə kilo bərəddiniz şimdi buna? 55 kilo, 60 kilo çıxadı. 55 kilo, 65. Ha, şu ortasında. 60, 55, 60 kilo. Yenə əcayib Qoçqar kimdə kimə gərək bolsa. Telefona verəsələr. Nur əndə nəsə bu aman? Nömrü yaddan biləsmə? Ha, ha, nömrü telefonu. Faza nömrü. Yox, bilinmə. Bulmasa iş ekranda üzüm yazıq qoyam alamanla. Ekrandakı nömrlərə telefona təvərəsələr. Yenə Əcayib Qoçqar, dım zor. Yine Əcayib Qoçqar. Adam sizə mi? Yok. Ədris ayıtı verin indi. Ədris nerede? Kervek, aşağı kervek, fermakana, menzil fermakana. Fermakana, aşağı kervek deyin. Menzil fermakana. Fermakana, yani kervek ekran. Fermakanası menzil. Menzil üzmesin. Yine Əcayib Qoçqar. Ekrandaki nömrlərə telefona təvərəsələr bu masa. Yaxsa like basıb qoyum. İna ibidəm kiçkinə qozala xuda qalasa tez arada satıladı. Aşının balları ilə inə əcayib əcayib. Təzə neçə günlük bu? Bunlar 3 günlük, 3 günlük. İna 3 günlük əcayib. Parodasını aydın, paroda. 3 günlük. Çorniklaq. Çorniklaq. Qaraqılaqla inə əcayib. Ey çıxad az qoyla. İna. Qoya qozam satıladı. Kimdə kimə gərək olsa. İna Qoçqara qoyla incə balası ilə şu Qoçqar. İna əcayib. Qoçqar. Yaxsa like basın. İnə bomb balları ilə şu Qoçqar. İnə şu balları, şunu nə isə. Gərək olsa. Ekrandakı nömrələri. Emirə bilən Cemiri. Hə, Emirə bilən Cemiri. O at qoyma. Emirə Cemiri ilə. Hə, bu Emiri. İnə bu Emirə, ana o Cemiri. Cemiri. Bola desə Aziz abunəçilə. İnə bir də yenə bir Qoçqar var Aziz abunəçilə. Bu neçə diş bu? 6. 6 diş. 3 yaşındakı ilə. Bu, bulam şu 55-60 kilo güç bərədi, iyet bərədi. İna, əcayib Qoçqar. Kimdə kim aladan olsa. Bulam yankı Qoçqarın, o Qoçqarın şu ədresi orasında, şu ədresi firma kanalı yanında. Kimdə kim aladan olsa, əcayib inə kuyruq var bilən. Dümbələrini görə ərəsilə. Kimdə kim aladan olsa inə. Bahası o aq bilən 12, 3 milyon deyil tuttu. Şu ekrandakı nömrələrə telif vurub kimdə kim aladan olsa əcayib bir sadakanı o artıbam qaladı gərək olsa yine alıb bakadan olmasa da baka öyrəsilə nömrin 97'den 518 23-02 97'den yine bir nömr var 527 41-51 Yüzü nömrlərə telefona verəsələr. Kimdə kim aladan olsa yine əcayib Qoçqarlardan. Qoçqara hız qazalla basaq. Olmasan videomuzu axırına deyin görə verəsələr. Yaxsa like basın. İnə. Xürmətlə abunəçilər qoyları. İnşallah qozla var. Qozı buğaz qoyla var. Satıladı. İnşallah. O Qoçqardan başdakı videonu görüyorsunuz da başını O Qoçqarla, O Qoçqardan boğan inşallah əcayib. İyi buğaz qoylaram bu, hürmətli abunəçilər. Buğaz qoylaram satıladı. Buğaz qoylaram satıladı.
Bahasını neçə son desəniz də ekranda nömrələr yazıb qoyaman. Telefon verəsələ. Qoyuna qarab gələcəyəm. Qoyuna qarab gələcəyəmiz. Bir də çünki hər xili qoyla var. Hər xili qoy bolğandan keyin şu bahasına qarab rəsm aladı. İşi palanın yaşda, palan palan doğğan, palan aylıq deyib telefon arxalı nədə verəsələ. Nüçün desəniz də bazara qaranda zabunacılar bərbir baxılıb boşaq durğan mən biləmən. Əcaib qoyla, saylandı, saylandı qoyla ilə. Əcaib. Şunun üçün işi ekrandakı nömrədə nömrə telefonasıla iş başda Qoçqalladan bu oyun qozula bu bir də qozular ham sataladı. Boğaz qoyla bu. Hər xilə tez doğadan 10 günə, 15 20 günə doğadan Allah. Var bir də. Olmasa videonu yaxqı olsa like basın. Keyinki videomuzda görüşüncə də qalamız əziz abunəcilər.